Hoş gördük, hörmətli Səs İnternet Televiziyasının izləyiciləri. Bu artıq sizinlə gəldiyimiz ikinci görüşdür və ikinci görüşümüzdə də studiyamızın çox maraqlı bir qonağı var. Azərbaycan Respublikasının xalq artisti, şöhrət və şərəf ordenli, eyni zamanda beynəlxalq müsabiqələr laureatı və bizim gözəl ifaçımız, demək olar ki, Azərbaycan nəfəsli alətlərin ən gözəl ifaçısı Kamil Cəllovdur. Kamil Cəllovun həm özü, həm belə deyək ki, onun aləti, həm o alətdə ifa etdiyi hava-havacatlar bizim tariximizdə qaldı, qalacaq və indən belə də əsrlər, qərinlərə ötsə belə Kamil Cəllovun özü də, onun musiqiləri də bizim tariximizdə bir daha söyləyirəm ki, xüsusi yeri var, xüsusi izi var. Və buna görə istəyirəm ki, ustadla həm söhbət olaq, onun ömür yolunu bir daha varaqlayaq, onun yaradıcılığına bir daha nəzər salaq və buna görə də mən ustadı studiyamıza dəvət eləmişəm. Kamil mənim xoş gördük, xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiz? Şükür. Sizi... Şükür Allaha ki, hələ ki, nəfəs alırıq, insanlara əlimizdən gələn o nətər sənəti biz bir mənəvi zövq vermək üçün gəlmişik, Allah Teala verib mənə bu sənəti bəxş eləyib. Yəni, ikinci bir bu alətdə, bu qabı alətidir də, adı belə, bu Üzeyir bəy də onu təsdiq eləyib ki, Hoboy olub adı, sonra ada, o adı dəyişdiriblər, eləyiblər Qaboy. Onu Moskvada da, o simfonik orkestrdə çalanlar, hamısı Qaboy deyir, Hoboy deyənlər az olur. İndi mən də həmən alətin ifaçısıyam, Qaboyun. Yəni bu təsadüf bir Nəcər olum mən bu alət? Mən bir çox alətlərdə çalmışam, ifa eləmişəm. Amma ki, təsadüfən mən bunu mənə elə bir Allah tərəfindən verildi ki, bu aləti mən çalmalıyam. Bəlkə də talədir bu, bir qismətdir ki, o yuxuda buta verilir, bəlkə də o sizə elə verildi ki, bu aləti götürün, qarmondan sonra bunu götürün. Bəli, razısınız mı mənə? Çox özə əzablar çəkmişəm, çox əzablar, səhərə kimi yatmamışam. Yoldaş, sənətin sirlərini öyrənmək üçün. Yoldaşım dururdu, səhər tezdən, belə gecə dururdu. Ay bala, niyə yatmamışsan, saat 3-dür, 4-dür, niyə yatmırsan sən? Görürlər, mən nəsə iş görürəm, bu alətin üzərində yeniliklər eləyirəm. İstədiklərimi mən axtarırdım, tapırdım ki, bəli, mən burada bir şirini eləyəm ki, bu sigahı mən nəzər çalmalıyam ki, görüm, buna bir nəsə bir yenilik eləyəm bu alətdə ki, mən o işlərimi görəm. Qarabağ şikəstəsi, kəsmə şikəstə və ilaxır və ilaxır nə qədər mən... Kamil əm, bir sual vermək istəyirəm sizə, sözünüzü də üzr istəyirəm, kəstim. Bax, bu, siz bu musiqi alətini, qaboyu bütün dünyanın da, belə deyək ki, dörd dolandırmışsınız bütün dünyanı. Dünyanın demək olar ki, bir çox ölkələrində olmuşsunuz və kifayət qədər də böyük xidmətləriniz var. Azərbaycan milli musiqi tarixinə. Mənə maraqlıdır, bu yolda təbii ki, o qədər əzab əziyyətlər olub, məşəqqət, çətinlik günlər olub. Mənə maraqlıdır ki, bax, Kamil Cəllov uşaq yaşlarından qaboya həvəsi var idi, amma atanız müharibədən qayıtmışdı və sizin musiqiçi olmağınızı istəmirdi. Amma siz bütün stereotipləri sındırdınız və doğrudan da gəldi sənətə və sənətin ən yüksək, belə deyək ki, o Kamil nöqtəsində dayandınız. Yəni, adınız kimi də sənəti ucuya gətirdiniz. Mənə maraqlıdır, o zirviyə necə getdiniz? O yol sizi qorxutmadı. Bilirdiniz ki, çətin yoldur. Məni heç vaxtı bu, mənə Allah tərəfindən verilib bu sənət. Yəni, xalqa, insanlara mən mənəvi bir zövq verməkdən ötürü Allah Teala məni bu cəlb elədi, bu aləti mən çalamayım. Özü o qədər insanlar var ki, çalışdılar ki, bunu mən demirəm. Bunu bizim gözəl müğənnimiz, xalq artisti Əlbaba Məmmədov
kitabda da yazılır. Allah ona can sağlığı versin. Yani o həmişə deyir ki, çoxları istədilər kamil olsunlar, ola bilmədilər. Kamil qaldı yenə tək, yoxdur. Bir dənə idi, bir dənə idi. Heydər Əliyev də mənə demişdi. Demişdi ki, bu sənətkarı qorumaq lazımdır. İkinci belə sənətkar gəlməyəcək. Mənim o sənətimə çox yüksək qiymət verirdi, yüksək qiymətləndirirdi. Məsələn, da çox sevirdi. O mənə gələndə mənə qayıtdı, dedi ki, bir görüşlərimin birində dedi, ay Cəlilov, sən neçə prezidentlər dəyişmisən, gəliblər, gedir, sən bəs niyə fəxrat vermədilər? Deyirəm, çaşdım, qaldım, nə deyəm mən? Dedim, nə bilim, bəlkə mən yaxından görməyiblər sizin kimi, tanımıyorlar. Amma siz mənə çoxdan tanıyırsınız. Mən sizin dövrünüzdə meydana gəlmişəm, bu sənəti yaratmışam. Siz mənə yaxşı tanıdığınızı görə, ona görə bu sualları mənə verdiniz. Yəqin ki, mən elə başa düşürəm ki, məni fəxr adı siz verəcəksiniz. Ən çox hansı ifanızı bəyənirdi sizin ümumili deyiniz? Azərbaycan təranələrini. Mən onu həsr eləmişəm. Özü bilirdim onu. Bəli. Demək, mən bunun yaxşı əməllərini görəndən sonra o dövlət başçısı olanda gördüm, bu hər şeyə diqqətlidir. O adicə fəhləni də görürdü, yaxınlaşırdı o fəhləni, bilirdi ki, nə cür fəhlədir bu. Adi insanlarla elə görüşürdü ki, istiqamlıqla. Yəni, bu bir Allah vergisi idi, Allah gətirdi, gəldi, bizə bəxş elədi. Neçə belə prezidentlər dəyişildi, elədi, heç bir şey alınmadı. Amma bu gözləyirdi ki, bunu biz qəbul elədik, bütün xalq ayağa qalxdı ki, biz Heydər Əliyev istəyirik. Yəni, bunun xalqın nəsər deyirlər, o ümidi Heydər Əliyev idi. Bax, belə oldu. O da böyük iş gördü, mənə görə. Bütün sənətkarları tanıyırdı. Bütün sənətkar, sənət adamlarına böyük qiymət verirdi. İncə sənəti sevirdi. Onu görürdüm, mən ona Azərbaycan təranələrini bəxş elədim. O elə bil mənə yuxuda verildi bir melodiya tapdım. Onu sonra gençləndim. 3 il, 4 il mən onun üzərində işlədim ki, onu vaxtında, bunu mən bir elə bir şey, onun müdürüşlüyünü, onun uzaq görənliyini, onun qətiyyətliyini, hamısını təsvir elədim o musiqimdə. Çox gözəl. Və həmin musiqini indi bizim rejissorumuz səsləndirsin və ondan sonra artıq qayıdaq növbəti suallarımızı sizə təqdim edək. Hörmətli tamaşaçılarımız, bir daha qeyd edim ki, studiyamızın qonağı Azərbaycan Respublikasının xalq artisti Şöhrət və Şərəf Ordenli beynəlxalq müsabiqələr laureatı, gözəl istedadlı musiqiçi, qaboy ifaçı Kamil Cəllovdur. Kamil müəllim, sizə bir sual vermək istəyirəm. Cövdət Hacıyev sizin ifanıza ilk dəfə qulaq asanda sizə deyib ki, sizdə təbiətin səsi var. Bəli. Və ondan sonra siz Əhsən Dadaşovun rəhbərliyi etdiyi ansamblda əvvəl özünüz bayaq qeyd elədiniz ki, bir çox musiqi alətləri ifadəmişsiniz. Qoşan Ağara, sonra Qarman. Amma 65-ci ildən siz... Yox, Əhməd Başxanovun ansamblında. Əhməd Başxanovun, üzr istəyirəm, bəli, hə. Mən Əhsən Dadaşov bilirdim. Yox. Və 65-ci ildən artıq siz peşəkar, ixtisaslı qaboy ifaçı kimi
sənətə vəsiq alırsınız. Mənə maraqlıdır ki, Amir mənim, bax, niyə qoşan avara yox, qarmon yox, gəlirsiniz qaboya. Bu alətləri belə deyək ki, bu alətlərdən sonra qaboya keçmək sizə nə dərəcədə asan və yaxud çətin oldu? Bilirsiniz, bu alətlərdə mən tar da çalmışam biraz. Bu alətləri çalmaq düzdə hamısı çalar. Ancaq burada bir şey var, bir iş var burada ki, mən deyirəm ki, məsələn, bütün alətləri mən çaldım, bütün alətlərdə mən ifası göstərdim, gördüm. Mən ürəyim istədiyi musiqini burada... Özünüzü görmürdünüz də? Görmürəm. Mən amma görmürəm. Qaboyda gördünüz. Qaboyda gördüm. Sonra başladım bu qaboyu çalmağa. Gördüm, aha, yavaş-yavaş burada seyyah çalmaq olar bu alətdə. Məndən də qabaq ifaçılar olub bu alətdə. Bəs niyə sizin o seyyah, ümumiyyətlə sizin muğamlardır, seyyahlardır, niyə belə qəmlidir? O hansı dərdlər idi ki, o sizi dindirirdi, Kamil müəllim? O, nə idi? Uşaqlıq yarası var idi, nə var idi o? Mən özüm çox əzablar içində övmüşəm. Bu əziyyətlər özünü göstərirdi ifalarda? Bəli, çünki özü mən çox-çox mərhəmətli, xeyrxalq insanlara qarşı, o cücələri də görəndə mən onu tapdalamıram ki, onu da Allah yaradıb. Bu körpələri, uşaqları mən hamısından çox sevirəm. Ona görə də, böyülər də sevirəm. Uşaqlar heç nə anlamır, heç nə başa düşmürlər. Bu uşaqları həmişə qorumaq lazımdır. Bizlər bizim gələcəyimizdir. Bunu mən həmişə demişəm. Bir dəfə telestudiyaya gedirəm, saat 10-da səhər, orada çəkilişim vardı. Gəldim qarajın qapısını açmağa, baxdım, gördüm ki, qarajın, bu mənim kitabımda da yazılıb, o Saadət Təhviraz qızı. Gördüm ki, özüm də tələsirəm ki, tez açam, oturam, maşına gedəm. Gördüm, qarajın deməli qapısında bir topa qarışqalar yerləşib, biri o tərəfə gedir, biri bu tərəfə. Mən fikirləşdim ki, yaxşı, mən bu qapını açsam, maşınla çəksəm, bunları mən məhv eləyə bilərəm. Allaha dedim, ay Allah, mən nətər edim, bəs özüm də tələsirəm. Gördüm ki, yaxınlıqda bir xanım vardı, heyətə süpürgəlirdi, təmizləyirdi. Gəldim, yaxınlaşdım, bacı, zəhmət olmasa o süpürgəni bir dəqiqə verin mənə də. Məhtər qaldı. Dedi, Kamil müəllim, nə lazımdır? Mən gəlim, kömək eləyim sizə. Dedim, yox, mən özüm, mən bilirdim ki, bu gəlsə məhv eləyəcək də. Mən gəldim, siz o səliqə ilə təmizlədiniz. O süpürgə ilə mən elə əhmalca bunları, birini də mən əzmədim. Hamısını kənara çəkdim, təmizlədim oranı, sonra qapını açdım, qarajımı, girdim, maşını saldım. İşə çıxartdım, bayrə düşmüşəm, yenə baxıram, görüm ki, mən bir əzləni yoxdur, gördüm tərtəmiz. Elə bir Allah mənə elə bir şey verdi ki, mən onu gördüm birini də tərtəmiz, şükür Allaha onda, indi baxı ki, gedə bilərim yoluma. Belə şeylər mən götürmürəm. Kamil bir sual verim sizə. Bax, bir çox bizim xanəndələrimizlə, xalq müğənnilərlə, ifaçılarla bir çox konsertlərdə olmuşsunuz. Elə Azərbaycanda istərsə də dünyanın bir çox ölkələrində. Ümumiyyətlə, o təəssüratlardan, o sizin ifa etdiyiniz o alətin, qaboyun səsindən o xarici tamaşaçı necə feyziyyəb olurdu? Yadınıza gəlirmi o xatirələr? Və dünyanın hansı ölkələrinə getmişsiniz? Mən bir çox ölkələrdə olmuşam,
Nəcir, bu Gülarə xanım, Əliyeva, çox gözəl piyanoçu idi, özü gözəl bəstəkar idi. Onu mən həmişə xatırladıram. Özü elə incə bunda xəsiyyət vardı. Danışanda adamla elə sakit danışırdı, rus demişkən, şöp tüm danışırdı. Adam səsini eşitmirdi, elə yumuşaq insan idi. Nəsə, bir günlərimə dedi ki, Kamil müəllim, bizim İtaliyaya səfərimiz olacaq. Bəs sən mütləq getməlisən də bizimlə, mən də biraz xəzinə, özü düzəb getməli. Dedim ki, nə olar? Çox bir ölkələrdə olmuş və xarici, Livan, Əlcəzair, nə bilim, Hindistanda olmuşum. Bir çox şərq ölkələrində çox olmuşuq, həmişə bizi dəvət ediblər və bu ansambl da xoşuma gəlirdi, xalqın, dinləyicilər həmişə dinləyirdilər. Bir günləri İtaliyada belə bir şey oldu, mən ansamblda hərdən soloca çalırdım, belə şeylər ki, yəni mahnının arasında bir buğam Gülarə xanım deyildi ki, Aycanır, burada bir muğam lazımdır elə və bayaşıqaz məsələn. Ya məsələn, bir secah, o da muğamatı bilirdi, yaxşı bilirdi, hissiyyatı vardı. Çox gözəl sənətkar idi Gülarə xanım. Ondan sonra mən bu, deməli, konsert qutarandan sonra cəmaat yaxşı qabul elədi bizi, yaxşı. Mən keçdim pərdənin dalına, səhnədə Gülarə xanım dedi ki, ay Kamil, burada bir bayaçıqə çalsan yaxşı olar. Səhnənin arxasında? Hə, səhnənin arxasında mənə bu sözü dedi, ansamblda çal. Dedim ki, Gülarə xanım, burada kim başa düşəcək yaxı, burada mən muğamatı bilməzlər. Dedi, sənə deyirəm, bunun hissiyatı, sənə deyirəm ki, çal dinəm. Çünki bu vacib məsələdir. Sən burada çalğıyı görsünlər ki, sən nə cür muğam ifa edirsən bu alətdə. Bunlar bilirlər, bütün dünyada məşhur alətdir və bu. Əvvəla onu deyim ki, bu alət şərq mənşəli bir alət olub. 15-ci, 16-cı əsrdə Avropalılar bu aləti təkmilləşdirib, salıblar simfonik orkestrin tərkibinə. Hamısı şərqdən gəlir. Fleytanın özü neyid? Şərqdə yaranır. Məsələn, bir çox musiqi alətləri və bir çox mədəni nümunələr. Çox, hamısı şərqdən demək olar ki, şərq aləti olub. Sonra bunu təkmilləşdiriblər, gəlib çıxıb bu yerə. İndi bütün simfonik orkestrdə çalırlar o aləti. Onunla, o alətlə bütün 60 nəfər o alətin səsi ilə eşidir, yaxşı eşitdiyinə görə onunla köklüyürlər bütün deməli, simli alətlər, hamısı o alətlə köklüyürdü. Sözüm ondadır ki, Gülarə xanım dedi çalginə, dedim yaxşı Gülarə, özü mənə qayıtdı ki, bayaq çıraq çalginə. Xoşuna gəlir. Bayaşiraz. Bayaşirin minor üstündə də biraz təsirli muğamdır. Mən də fikirləşdim. Bizdə bir skripaç vardı. Dedim ona, gəl mənə bir müşahidə eləginəm. Bir dənə səsi verginəm, başqa şey işin olmasın. Deyəndə yanımda bir dənə bayaşiraz çaldım. O, Bayat İsfahan yeri var, Bayat Kiraz'ın. Orada zəngülələr var da, böyle xırdalıqlar, zil Bayat Kiraz yeri. Orada işləmək lazımdır, canım. O, belə oldu ki, oraya çatanda gördüm ki, cəmaat əl vurur, bir alqışlar gedir, bir kelə, italyanlar. Sən demə, burada türklər də var. Şərq ölkələrindən burada insanlar
hamısı hələ özlərində də italyanların özləri çox sevirlər bu minor musiqi olanda çox. Nəysə mən bunu çaldım, tamamladım, qutardım. Gördüm cəmaət əl çəkmir. O qədər əl vurdular, o qədər qarşıladılar gözəl ki mən özüm səhnədən çıxırdım, yenə qaytarırdılar məni. Çıxırdım iki dəfə mənə qaytardılar ki, bunu bir də çalasınız, bir də ifa eləyəsiniz. O qədər xoşlarına gəldi. Ondan sonra gördüm ki, səhnəyə bir orta boylu bir tanımıram, bilmirəm, birinci dəfədir bir şəxs çıxdı. Gəldi, durdu mənim yanımda, qayıtdı, dedi ki, siz bu səsləri nə cür alırsınız bu alətdə? Mən deyir, özüm müəllim, mən bu konservatoriya professoruyam. Burada dərs deyirəm. Bu da ifaçıdır, qabo ifaçısı olub, indi dərs deyir, orta yaşlı bir insan idi. Sonra qayıtdı, mənim deyir, çox xoşuma gəldi sizin çalmağınız. Mən hələ deyir, belə səslər eşitməmişəm bu alətdə, bu cür sizlər nəfəs nə cürdür, nətər bunu çalırsınız, bunu notla çalırsınız, siz dedim, yox, düzdür, mən konservatorda oxumuşam, dedim, bu mənim ürəyimdən gələn, bu elə bir muğam notu yoxdur bunun, elə improvizasiyadır, biz fikirləşirikcə, ürəkdən gəlir bu. Bu mətəl qaldı, ondan sonra cəmaat alqışladı, təzlənmələr, şeylədi. Yəni, bax, belə şeylər çox olur mənim üçün. Bəs Kamil mən, bax, bugünə qədər Bayatı Kürt ifa eləmişsiniz. Seyca, Zəminxarə, Bayatı Şiraz, Rahab, Zabul, Humayun, Qarabağ şikəstəsini. Elə bir və bunlardan əlavə də belə deyək ki, bəstəkar və xalq mahnılarını da ifa eləmişsiniz. Demək olar ki, sizin bu hava-havazatınızın siyasını tutsaq, siyahını çox uzatmaq olar. Elə bir musiqi qalıbmı ki, elə bir mahnı, elə bir nəğmə qalıbmı ki, siz onu hələ ifa eləməmişsiniz və özünüzün belə deyək ki, o kulminasiyanı, ən yaxşı ifanızı fikirləşirsiniz ki, onu da ən gözəl ifa eləyəcəksiniz. Belə bir istəyiniz, arzunuz bu? Bu belədir ki, mən düzdür, bütün dünyanın xalqlarının musiqisini ifa eləmişəm. Not üzrə də sonra Əfqan melodiyası vardı məndə, onu ifa eləmişəm. Çox gözəl də çıxıb. Ondan sonra xalq mahnılarımızı ki də bizim qədim xalq mahnılarımızı məsələn, Sarı Bülbül çalmışam, o internetdə də vardı, o Sarı Bülbülləri internetə qoyublar, Arız Qədirli var, mənim pələskarımdır, o çox gözəl, bütün mənim çalmalarımı qoyub internetdə gedir. Deməli, belə oldu ki, o Sarı Bülbül, bülbüllər ağacda oturub və mən də onun tölgəsində çalıram. Onlar elə bir oxuyurlar, cəh-cəh vururlar, elə qəşən çıxıb o, çox gözəl. Yaxşı aranjman olub həmə? Hə, yaxşı da, onu mən çalmışam. Özə, orada seyyah üstündədir də, Sarı Bülbüllər. Ondan sonra çox, demək olar ki, mən nə özüm yadıma gəlmir, sayın bilmirəm, nə qədər mən şeylər sayın. Amma bir dənə şey vardı, mən bu əsərləri çalandı, istəyir muğamlar olsun, istəyir hansı olur olsun, çargal olsun, bayaçıraz olsun, nə bilim, zəminxarı olsun. Bunları mən bir dəfəyə çalmamışam. Bir dənə musiqini çalmaqdan ötürü, mən bir ay, iki ay, beş ay, bir il, iki il, onu mən o qədər çılovlamışam, o qədər mənim ürəyimə gəlib, bir də hərdən görsən, yatanda da mənim fikrimə gəlir ki, bu yerdə mən bunu eləməliyəm. Yaddan çıxıb, o saat götürdüm gecə, magnitofona yazırdım, zümzümə eləyirdim magnitofona, dururdum səhər, başlayırdım onu işləməyə. Yoxsa birdən-birə durub sən muğam çalasan,
aletler qeyri-mümkündür, çətindir. Onun için deyir ki, hamısı deyir, çoxları istediler, kamil olsunlar, ola bilmədilər. İndi mən bu sözü cəsarətlə deyirəm bu sözü, xalqın sözüdür bu. Eyni zamanda bizim gözəl ustad, umam ustası Əlbaba Məmmədov da bunu təşrir edir. Ona can sağlığı arzulayırıq. Kamil məm, mən istəyirdim bu kitablardan danışaq. Bunu mən istəyirdim ki, kameralarımıza da göstərək. Saadət xanım Təhmiraz qızının sizin haqqınızda yazdığı bir kitabdır. Və burada Saadət xanım böyük zəhmət çəkib, böyük xidmətləri var. Bütün sənət adamlarının, bizim ədəbi, bədii camiyada olan insanların, ümumiyyətlə sizin haqqınızda burada söz söyləyənlər, fikir bildirənlər çoxdur. Məsələn, burada bizim gözəl, dəyərli şairlərimizin, Məmməd Razım var, Rəsul Rızanın var, Xəlil Rızanın var, Bəxtiyar Vahabzadənin fikirləri var və bütün belə deyək ki, Xudu Məmmədovun var, məsələn, bizim dəyərli aktyorlarımız sizin haqqınızda fikirlər bildirib. Bu, demək olar ki, çox yaxşı tərtib olunmuş bir kitabdır, sizin yaradıcılığınızı, sizin özünüzü yaxşı ehtiva edir. Və ikinci bir kitab, özür istəyirəm Kamiləm. Bu kitab tarixdir, Və bu Qəşəm İlqarın da kitabı. Burada Qəşəm İlqarın, bu kitab da 2000-ci illərdə səhv eləmirəmsə qələm alınıb. Və bu kitabda mənim diqqətimi çəkən Kamil müəllim. Bax, bu belə deyək ki, Xəttat Yavər Əsədovun işləri idi, bax, fikir verin, o qədər xoşuma gəldi ki, bunlar Kamil müəllim. Deməli, hər havanı, hər muğamın şöbəsinə bir əsər çəkib, bir şəkil çəkib və orada da onun hekayəti nağılında siz verirsiniz. Salam, mən indi belədir də, qoy deyim sizə, mən bütün ifa elədiyim muğamları hamısının təhlilini vermişəm. Bəzilər, məsələn, oxuyurlar, muğam qəşəng də oxuyur falan. Onu bilmirlər, o, məsələn, nə deməkdir bu? Bu muğamda sənin fikirini deməlisən də, sən nə deməkdirsən? Məsələn, orada bir yeri var, elə Zabul muğamında. Səslər silə qalxır, bənə inir səslər. Elə bir şey deyir. Qəşəm İlqarın bəli burada. Ondan sonra, Ana hekayəsində qeyd edir. Hekayətən, onu məkəm siz deyəsiniz, onu da deyəsiniz. Onu da qeyd edir, bəli. Kamil məm, Ananın babası şür dəryada boğulur. Boğulur, bəli. Burada Qəşəm İlqar qeyd edir ki, səslər zilə qalxır, bəmə yenir. Ana odla su arasında qalıb, ya canciyər parasından yeganə balasını ana çəkməlidir, ya da şirin canını onun yolunda fəda etməlidir. Ana balasından heç cür ayrılmaq istəmir, lakin balasını atmağa məcburdur. Atmasa, özdə məhv olmalıdır. Bunu deməli, eyni zamanda sizin hekayətiniz və eyni zamanda da bunu Yavər Əsədov gözəl bunu belə qələm alıb. Kamil məm, sizdən nə soruşmaq istəyirdim? Peşman deyirsiniz ki, o qədər əziyyətin, əzabın qarşısında qabı ifaçı, belə deyək ki, bu ağır alətlə, çətin alətlə gəlib bura çatmışsınız. Bəlkə başqa bir sahəni, bəlkə bir başqa sahədə ola bilərdiniz. Bilirsiniz, mən həmişə Allah Teala ki, mənə bunu bəxş edib, bu aləti mənə tapdım, elədim, söhbət çoxdur. Ancaq ki, mən hərdən fikirləşirəm ki, şair sözü ilə deyir, rəssam rəyləri ilə, fırçası ilə deyir. Mən də bu alətdə, bu qaboy alətində öz sözümü çatdıra bilirəmsə, insanların rəğbətini qazan, insanlara bir mənəvi zövq verirəmsə, onda mən yaşayacağım, yaşayıram. Yəni, ona görə xalq mənim demək olar ki, mənim sənətimin vurğunudur. Bunu bütün xalq deyir. Kamiləm, razısınız mı? Bir dənə bağışlayın. Bir dənə bir şey istəyirəm, fikir söyləyəm sizə. Deməli, bir günləri mən bir klinikaya getmişdim. Nə oldu? Başıma nə iş gəldi? Getdim klinikaya uzu eləməyə də, özünü yoxlatdım. Rengin aparatından keçmək. Nədir, filan. Həkim demiş ki, mütləq lazımdır. Getdim, gördüm uzu qapısında
3-4 nəfər insanlar yanıblar. Onlar da uzaya getmək istəyir, növbəyə durublar. Mən də gəldim, növbə tutdum, dayandım. Bu məqamda gördüm ki, qapı açıldı, bir xanım ağ xalatlı məni görən kimi buy, Kamil müəllim, siz niyə durmuşsunuz burada? Mən qorxdum, dedim görəsən nə olub. Gəlin içəri, gəlin. Heç cəmaata da baxmamın. Dedim, yox, burada mən növbədə. Yox, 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 gəlin. Mən deyir, sizi içəri gəlin. Gəldi içəri, dedi ki, atam deyir, sizin musiqilərinizlə sağalıb. Mən özü müəllimdir. Sağalıb, dərmansız, filansız. Sizin ifa etdiyiniz musiqilər onu sağaldıb. Dedim ki, nə olar, laf yaxşı, laf əla, çox gözəl. Adı da yaxşı deyim, görüm nə idi adı həkimin. Mənə çox söhbət elədi, dedi Kamil müəllim, atam dərmansız, sizin musiqiləriniz onu çağırdı. Ona görə boş yerə demirlər ki, musiqi ruhun qidasıdır da, Kamil müəllim. Bəli. Boşuna deyilmi bu fikir? İndi nə xəstəyə olursa bilmirəm. Bunu mənə deyəndə qızın adı Nərgiz idi. Nərgiz xanım. Nərgiz xanım, bəli. Sağ olsun, əlbəttə. Yəni, bax, belə şeylər çox olur. Bəli. Kamil müəllim, hansı musiqini bir daha soruşaq ki, hansı musiqi qalıb ki, onu ifa eləmək istəyirsiniz? Və bir də, yadımdan çıxmamış soruşum, sizin seyqahda, xüsusilə seyqahda, o yanğınız, o həsrətiniz, mən deyərdim ki, bütün bizim faciələrimizi, bütün bizim dərdlərimizi, siz elə məhz seyqaha gətirmişsiniz, o seyqahda boşaltmışsınız o seyqahın üstünə. Bəli. İstəyərdim bunun təsiratında deyəsiniz və artıq yavaş-yavaş tamaşaçılarımızdan sağlaşaq. O kitabda da var, seyqah haqqında. Bəli, Qəşəm İlqarım, bəli. Bir daha mən bunu seyqahda tamaşaçılara göstərim. Aşıq ilə məşuq bunlar and içirlər. Əhd-i peyman bağlayırlar. Əhd-i peyman bağlayırlar ki, biz ayrılmayaq. Ayrılmayacaq. Amma fələk öz işini görür. Elə yeri gəlir, çıxır ki, iş görürsən ki, məşuqə ya aşıq öz sözündən danır. Bəli. Burada əhdinə sadiq qalmır. O sadiq qalmır. Bəli. Burada seyqahın mübərriqə hissəsi var, ən yanıqlı hissəsi seyqahda mübərriqə. Deməli, orada mən elə bir göz yaşları başladım çalmağa ki, mənə çox təsir elədi. Ondan sonra mən Qəşəm İlqara dedim ki, ay Qəşəm, sən bunu öz şairdir, çox yaxşı, gözəl qələmi var onun, oxumusuz. Salamlayırıq həm də Qəşəm müəllim. Bütün muğamları mən təhlil elədim. Ona nəql elədiniz, danışdınız hamısını, o da qələmə aldı. Bəli, qələmə aldı. Danışdım ki, mən belə hiss edirəm bu muğamı, seyqahı, bu cür hiss edirəm. Çünki belə şey, məsələn, çargah nədir? Çargah bir döyüşdir, cəngdir, müharibədir, qələbədir, qələbə çalır. İndi bizim məsələn, görürsən ki, qələbəmiz olacaq bizim bu yaxınlarda, mən onu hiss edirəm. Bizim prezidentimiz də çox çalışır ki, bunu müharibə yolu ilə yox. Bunu o qələbə zəfərini siz Qaboyda səsləndirərsiniz. Bəli. O qələbə zəfərini siz Qaboyda səsləndirərsiniz. Mütləq, mən cəngi çalmışam ona görə. Bəli. Cəngi çalmışam ki, bu xalqın qədim cəngisidir. Onu mən götürdüm, elə çalışdım, düzəltdim ki, yəni bilsin. Sonra Qarabağ şikəstəsi çalmışam. Bəli, Qarabağ havası. Qarabağ havası çalmışam.
Rənglər var sizin ifanızda, gözəl rənglər var. Mən çox əsərləri çaldıqlarımı özüm çaldım. Məsələn, Sigahda bir rəng çaldım ki, əla bir rəngdir. Bir günləri Məmməd Bağrı dünyasını dəyişib, Allah rəhmət eləsin. Mənə qayıtdı, dedi ki, Akəmin, o Sigahın deyir, sən rəng çalmışsan. Onu istəyirəm, musiqi söz tapam. Bir onu oxuyan mən o şey, dedim ki oxuyardım və yax. Elə oldu, qismət olmadı. Dünyasını dəyişdi. Dünyasını dəyişdi. Bax belə şeylər çox olur. Mən çox şeylər özüm məsələn bəstəkar deyirəm. Ancaq ki bəstəkarlara çox mən temalar vermişəm. Musiqi belə suluq deyirlər ona, musiqi suluğunuz var. Sonra çargahı da rəngini vermişəm mən çargah. Ondan sonra da Azərbaycan tərənaları bilirsiniz. Çox musiqiləri mən özüm tapıram. Özüm işləyirəm üzərində, çağartıram ortalığa. Bir də bir qədim bir Azərbaycan xalq mahnısı var, Dügah. Onu da ifa eləmişsiniz. Dügah İndi az işlənən mahnıdır o bir biraz. Bir adı Dügahdır. Bir də deməli ona Səminxarı deyirlər. Səminxarı çox ağır muğamdır. Biraz sizdə çox gözəl alınıb o. Yəni onu canlar hadisələrində Şəgahı, onu Bayatkürdü, Bayatkürd fəryatdır. Bayatkürddə elə bir şey fikirləşdim ki, mən onu necədir? Onu siz ifa eləyəndə beyninizə gəlir mi canlı? Bəli, görürəm, mən onu görməsəm, mən o sözləri deyə bilməm. Mən olan hamısını qəşəm ilqara demişəm. Demişəm, mən bu Bayatkürddə nə görürəm? Bayatkürd bir fəryat. Ananın balası düşüb dəryada boğulur. Onu qutarmaq. Ana sahildə tək qalıb, hara içində qalıb. Ana özünü öldürür ki, balasını xilas eləsinlər. Nə qədər haray qoparır falan, bunun səsinə səsləyən yoxdur. Ana dərhal balasının arxasınca özünü atır dəryaya, suya. Ana, ata, balı ilə ana çarpışırlar suda. Yaşamaq üçün. Yaşamaq məsələsi. Bunları mən tapmışam. Bayatkürd budur. Kamiləm, bir sonda da bir sual verim. Bax, gəldiniz studiyamıza, bu gözəl studiyamıza, səs televiziyasına, səs internet televiziyasına həmsöhbət olduq. Vaxtınızı aldıq, müəyyən qədər vaxtınızı aldıq. Necə qiymətləndirirsiniz? Yəni, gəlməyinizə dəyərdir mi? Biz çox can atırdıq sizlə görüşək. Biz və eyni zamanda istəyirdik ki, siz çoxdan da efirlərə çıxmırsınız, çoxdan da görünmürsünüz. Və bunun özü də bir tarixdir və belə deyək ki, bu, istəyərdik ki, bu tarixdən bizə də bir qismət olsun, bir az sizə də bizə qismət olsun və buna görə də təşəkkürümü bildirəm sizə. Sağ olun, mən sizə deyim ki, bu mənim yaradıcılığım. Mən deyərdim ki, bir silsilə şəklində bunu davam etdirək biz. Mən qulluğunuzdayam usta. Çünki mənim hələ bu alətdir deməyə sözüm çoxdur. Allah ömür versin sizə. Hələ bununla, mən bununla kifayətlənmirsiniz. Kifayətlənmirəm. Elə sənətkarın böyüklüyü odur ki, sənətkar dayanmır, yaradır. Dayanmıram. Bəli, yox, yaradır. Dayanmıram. Sizə bir şey deyim. İstəyirəm ki, mən bizim şairimiz nədir? Dəxtiyar Vahabzadə ilə mənə tez-tez evlərinə dəvət edir, dost olmuşum, gedirdi, gəlirdi, həmişə mənə dinləyirdi. O bir yaxşı söz deyir. Deyir ki, bəziləri dəryanın ən dayaz yerində üzür, özlərini də közdən salır. Çatdırmaq istədikləri mətləbi də. Amma Kamil dəryanın ən dərinliklərinə baş vura bilir. Və oradan bizim görə bilmədiyimiz inciləri bizə çağırıb, bizə göstərə bilir. Bu onun sözüdür. Sonra Maestro Niyazi nədir? O həmişə məni evlərinə tez-tez dəvət edərdi. Həcər xanım yoldaşı yaxşı təamlar pişirərdi.
Cəlal Osmanlıya. Mənə çox Cəlal mənə deyirdi, qabı da gətir gəl özünlə. Dinləmək istəyirdiniz. Dinləmək istəyirdi. O hər adama yaxınlaşmazdı, hər adamla o görüşməzdi, məsələn, o nəsə desin. Amma mənim sənətimə çox yüksək qiymət verirdi. Mən sadəliyimi görürdü ki, sadəyəm, uşağın da əlindən tuturam, aparıram, ona kömək edirəm, yıxıldı, qaldırıram. Onları bilirdi o, sadə. Deyirdi ki, Kamilin sadəliyi, kövrəliyi onun çalırlarında öz əksini tapır. Kamil o qədər sadədir ki, özü də bilmir onda necə böyüklük var. Bəlkə bu böyüklükdən xəbərsiz olduğuna görə Kamil sənə cirvəsinə yüksələ bilib. Bax, bu onun sözüdür, kitabda da vardır. Kitabda çox, belə şeylər çoxdur. İndi demək istəyirəm ki, yəni bizim Qəşənin kitabında da bəzi şeylər var, bəzi şeylər, məsələn, yaddan çıxıb, yavaş-yavaş istəyirəm o kitabı bizim Təkrar nəşr etdirmək istəyirsiniz. Kirincədən çevirək Latın qrafikasına. Bunun üstünü yazdılar belə. Bə. Yəni ki, artıq hələ bizim kirincə yazılı əriflərimiz kirincə gedirdi. Kitab da kirincə yazılır. Yaxşı orada fikirlər var. Mən deyim sizə ki, çox deyir, əzablar görməyən insan onu duymalıdır da, hissi nə iləsə verməlidir, onu ürəyinin o ağrılarını açmalıdır. Mən də bu alətdə ürəyimdən gələni, bəzilər məsələn mənə yolda, dükanda, bazarda görürlər, Kamil müəllim deyir, siz deyir, nə qədər deyir, köyrəkdir insansız. Sizin nədən bilirsiniz? Sizin çalğılarınızdan bilirik. Bunu deyirlər. İnsanlara ki, biz mən özümü xoşbaxt hiss edirəm ki, mən bu sənətimlə insanların nəsə bir xeyirli iş görmüşəm. Bir mənəvi bir zövq vermişəm. O bayanlı dediyim kimi, o xanım ki, dedi, mən sizi evə, mən sizi deyir, belə bir söz dedi, qapının növbəsi çağlası idim, atam məni evə buraxmazdı. Bax, bu onun sözüdür. Nərgiz xanımın sözüdür. Həkimdir o da. Yəni, belə şeylər çoxdur. Bir də görürsən ki, metroda gedirəm, görürəm, deyanıblar, baxırlar mənə, tanıyırlar. İndi mən harada düşəcəyəm, hansı dayanacaqda düşəcəyəm, buna düşəcəklər. Elə olum ki, işçi düşüb, arxamıza gəlib, onlar sizinlə şəkil çəkdirlər. İndi mənə görə düşünmüyorum ki, yəni siz işçilə istəyirəm, şəkil çəkdirəm, filan dedim, buyurun, buyurun, gəlirlər, deyanırlar. Biri qucaqlayıb məni, biri deyanıb yanında, sağda, biri solda, bir yerdə, tək. Belə şeylər, hətta uşaq da anası ilə gəlib, amma o da çəkdirir, şəkil. Bu yaxınlarda bir dənə iş oldu, qoy onu da deyim sizə. Mən o park var da, təzə açılan park, o həmişə axşamlar gedirəm ora, gəzirəm biraz. Və öz yaşadığınız qəsəbədə, başqa qəsəbədə sağlamlığımı qoruyuram da. Əgər sağlamlığımı qoruya bilməsəm, mən deyirəm ki, o insanın sağlamlığını qoruması da o da bir istedaddır Allah tərəfindən. Əgər onu qoruya bilirsən sən sağlamlığını, Allah tərəf sənə hər şey verib. Ağıl, kamal, hər şey. O sağlamlığını qoruya bilməsən sən məhv olacaqsan. Tez həyatdan köçüb gedəcək, olmaz. Bunlar hamısı o deməkdir ki, yəni mən bəyələ nəsə fikrimdən çıxdı, nəsə demək istəyirdim, gəldim, çıxdım o yeri. Yəni, xalqın sevgisini, məhəbbətini qazanmaq
bu her sənət adamına nəsib olur. Olur, bəli. Bəli. Bəli, Kamil Bəyim, təşəkkürümü bildirəm sizə. Çox sağ olun, var olun. Bugün söhbətimiz başlıdır. Mən deyərdim ki, bunu silsilə şəkildə eləyək. Çünki çox söhbətlərimiz yarısı qaldı, çox söhbətlərimiz. Bunu eləyərdik bir dəfə deyib, bunları mükəmməl adam özünü hiss eləmir ki, bu gətdən çıxır. Birin dedik, birin demədik. Bəli, onu silsilə şəkildə çatdıraraq tamaşaçılarımız. İstəyirdim ki, bunu bir silsilə şəkildə eləyək. Və bu günə görə mən sizə təşəkkürümü bildirirəm ki, bugün gəldiniz, biz həm söhbət olduq və Səs televiziyasının efirindən sizlərə tamaşaçılara çatdırdıq. Mən təşəkkür edirəm bizim rejissorumuza, Aydın kamera arxasında dayanan operatorumuz Aydın. Bizə köməkli elədi, bizi çəkdi elədi. Yəni bu insanlara mənim pərəstkarlarım çoxdur. Mən deyərdim ki, çox-çox pərəstkarlarım var mənim. Yolda, dükanda, bayaq dedim, hər yerdə görsələr məni, görsən saatlarla məni saxlayırlar, əllərimdən tutub saxlayırlar, elə bir qaçacaqam. Deyirəm ki, nə olub, əlimi bıraq da, deyir, yox deyir, sən deyir, elə deyir, vacibli adamsan ki, bizə lazımsan sən, onu görürsən, elə bilir ki, bununla qutaracaq söhbət, dedim, söhbət eləyək, otururuz, söhbətləşirik, çayxanada otururuz, çay içirik, danışırlar, sənətdən söhbət edir. Bu insanların sevgisini hər sənət adamı qazana bilmir. Düzdür. Hörmətli tamaşaçılarımız, əziz Səs İnternet Televiziyasının izləyiciləri, biz bugün Respublikanın Xalq Artisti Şöhrət və Şərəf Ordenli Prezident Təqaüdçisi Beynəlxalq Müsabiqələr Laureatı Kamil Cəllovu bu gözəl studiyamıza dəvət eləmişdik və ondan həm söhbət olduq. Təbii ki, Kamil müəllimin həyat yolu, yaradıcılığı genişdir, çox şaxəlidir və bu günə qədər də Azərbaycan milli musiqisini ifa etdiyi qaboy alətində, nəfəs aləti olan qaboyda dünyanın dörd bir yanında, dörd bir bucağında tanıdıb və Azərbaycan milli musiqisinə xidmət edib. Kamil Cəllovu bugün axtarmaq, onu təqdim eləmək biz gənclərində boyun borcudur. Xatırladım ki, verilişi mən Savalan təqdim etdim və studiyamızın qonağı da Kamil Cəllovu idi. Sağ olun, sağlıqla qalın.